həqiqətləri yalnız nağıllar deyir. Nağıllar cəmiyyətin, toplumun uzun zaman kəsindən bəri formalaşmış həqiqətləridir. Nağılların uşaqların inkişafına təsiri danılmaz faktor. Zəkası ilə heyrətə gətirən dahi şəxsiyyət Albert Einstein ilə bir gün belə soruşurlar. Uşaqlarımızı daha ağıllı formalaşdırmaq üçün necə bir təsir verməliyik? O isə heç tərəddüd etmədən, özündən razı bir halda belə dedi. Cavabı çox bəsit sualdır bu. Uşaqlarınızı ağıllı və zəkalı olması üçün onların təhsilinə nağılları daxil edin. Onlara nağıl oxuyun. Əgər uşaqlarınızın daha da ağıllı olmasını istəyirsinizsə, onda onlara daha çox nağıl oxuyun. Bu aspektdən millətləri anlamaq da elə də çətin deyil. Araşdırsaq, qarşımıza çıxar ki, millətlərin şablonlarını, stereotiplərini, milli xarakteristikalarını, onların nağıllarına baxaraq asan yolla anlamaq mümkündür. Gəlin baxaq, biz rus nağıllarına baxsaq, az əməklə çox qazanmaq, tənbəllik, sadəlik və s. bu kimi hallarla qarşılaşaraq. Turp nağılı, balıqçı və qızıl balıq nağılı buna gözəl örnək ola bilər. Almanların nağıllarına baxsaq isə birlikdə iş, ortaq əmək, dəqiqlik və s. görərik. Həqiqətən də Alman xalqı bu xüsusiyyətləri ilə dünyada tanınır. Öz nağıllarımızda isə əsasən obrazlarımız tək mübarizə aparırlar. Düşünsə, həqiqətən də ölkəmizdə demək olar ki, komanda ruhu hələ yenicə formalaşır. İdman qalibiyyətlərimizin əksər hissəsi fərdi idman növləridir. Boks, güləş və s. buna misal ola bilər.